Güler Şükürova 6 ildir Antalya'da yaşıyor. Çalışma iznim olmadığından işlemirəm, ama yaşlı bakıcılara olsun, yeri gelir temizlikte işleyirəm, restoranda garson olarak işleyirəm. Pandemi tabii ki çok şey oldu, iş yerler bağlandı, hastalıktan yana aileler evde olduğundan istemediler, yani hastalık taşıyıcısı olabiliriz diye istemediler. Pandemiya dönemində işin olmaması, üstəlik əlavə qazanc yerinin yoxluğu Güləri də Türkiyədə yaşayan bir çox soydaşımız kimi çıxılmaz vəziyyətə salıb. Maddi sıxıntıları qismən aradan qaldırmaq və vəziyyəti normallaşdırmaq üçün bugün Güləri də daxil olmaqla 42 soydaşımıza maliyyə yardım edildi. Bugünkü tədbirimiz Azərbaycan Xalqlar Dostluğu Dərneğinin təşəbbüsü ilə Azərbaycan Respublikasının Diasporla İş Üzrə Komitənin maddi maliyyə dəstəyi ilə keçirildi Antalya'da. Buradakı az təminatlı ailələrimiz var, Azərbaycanlı soydaşlarımız. Pandemiya dönəmində təbii ki, bu soydaşlarımız dərnəyimizə mütəmadi olaraq müraciət etdilər. Biz öz dərnəyimizin gücü çərçivəsində əlimizdən gələni eləyərək maddi və mənəvi yardımlar elədik. Amma bu müddət get-gedə uzandı və artıq dərnəyimizin gücü çatmadığı müddətdə də biz dövlətimizə müraciət elədik. Dövlətimizin səlahiyyətli qurumu olan Diasporla İş Üzrə Komitəyə müraciət elədik. Bizim müraciətimizi dəyərləndirdilər və mali vəsait ayırdılar. Antalya'da yaşayan və dəstəyə ehtiyacı olan azərbaycanlılara ailə sayına görə məbləğ təyin olundu və pul yardımı ilə yanaşı qida səbəti də təqdim edildi. Antalya'da oteldə çalışırdım. İşsizlik oldu, iş olmadı. Bizim dərnəyimiz sağ olsun, şu anda yardımcı bulundular. Pandemiya ziyanı çox oldu, çünki ailəmdən dəstək görürdüm. İlaç dərmanlarım mənim çox bahalı olduğuna görə oğlum, kızım köməkli eləyirdi. Bu pandemi dönemində onların da işleri bildiğimiz kimi qısıqlandığına görə köməkləri olmamaya başladım ha. Bu cürə əziyyət çəkməyə başladım, yani bu məlum məsələ. Əziyyət çəkdim yani. İndi edilən maliyyə yardımı ilə onlar bu problemləri qismən də olsa aradan qaldıra biləcəklər. Elə Gülər kimi. Evin kirasına. Nə qədər verildiyini bilmirəm, amma evin kirasına. Çünki qaldığım ev kiradır və maddi mənəvi şey olduğundan evin kirasına verəcəm.